Salam dostlar, Dövlət İmtahan Mərkəzinin 4-cü qruplar üçün nəşr etdiyi 20 sınavdan ibarət fizika test toplusunun 7-ci sınavının suallarına baxaq. Birinci sualda deyilir ki, xüsusi yükləri Q1 bölək M1 bərabərdir Q2 Q2 bölək M2 olan, gəlin onu yazaq, M2 olan yüklü zərrəciklər bir cins maqnit sahəsinə induksiya xəttlərinə perpendikulyar istiqamətdə, yəni alfa bərabərdir 90 dərəcədir, sinus 90 dərəcədə də 1 alır. İstiqamətdə, perpendikulyar istiqamətdə eyni sürətlə daxil olurlar. Yəni V1 bərabərdir V2, o da bərabərdir V olsun. Zərrəciklərin mərkəzə qaçma təsirlərinin A1 bölək A2 nisbətini tapın. Başqa qüvvələr təsir nəzərə alınmadıqda maqnit sahəsində yüklü zərrəciyə ancaq deməli Lorentz qüvvəsi təsir edir. Onda biz yaza bilərik. MA bərabərdir Q vurulsun V vurulsun B. Sinus 90 dərəcədə 1 olduğu üçün daha Lorentz qüvvəsində o hissəni yazmıram. Onda biz A-nı tapası olsaq, A bərabərdir Q bölünsün M vurulsun V vurulsun B. Məsələnin şərtinə görə eyni bir cins maqnit sahəsindədirlər. B sabitdir. Eyni sürətlə daxil olurlar. V də sabitdir. Onda baxırıq ki, A elə Q bölək M ilə düz asılıdır. Beləliklə, A1 bölək A2 bərabərdir Q1 M1 vuraq, deməli nə? 2 Q2-də, baxın Q2-də M2. Onda A1 bölək A2 bərabərdir Q1 bölək M1-in yerinə yazırıq. 2 Q2 bölək M2 vuraq M2 bölək Q2. Beləliklə Q2-lər M2-lər ixtisar getsə, biz A1 bölək A2 üçün 2 almış olarıq. İndi isə gəlin ikinci suala baxaq. İkinci sualda deyilir ki, keçirici qapalı konturdan keçən maqnit seli zamana görə fi bərabərdir 60 çıxaq 10t üstə gələk 2t kvadratı Weber qanunu ilə dəyişir. Konturda yaranan induksiya elektrik hərəkət qüvvəsinin zamandan asılılıq qrafiki hansıdır? Biz bilirik ki, epsilon i bərabərdir mənfi fi iştirik t. Yəni maqnit selinin zamana görə dəyişməsinin əks işarəsi induksiya elektrik hərəkət qüvvəsinə bərabərdir. Beləliklə, epsilon i bərabərdir mənfi, mötərizəsində yazırıq 60 çıxaq 10t üstə gələk 2t kvadratının törəməsi. Epsilon i bərabərdir mənfi, 60 sabit ədəddir, sabitin t-yə görə törəməsi 0-dır. Mənfi 10t-nin törəməsi mənfi 10, üstə gələk 2t kvadratının törəməsi də 4t. Epsilon i bərabərdir, baxın 0-dan 10 çıxanda mənfi 10, mötərizənin qarşısında bir mənfi var, olur müsbət 10. Müsbət 4t-də qarşıda mənfi olduğuna görə olur mənfi 4t. Beləliklə biz xətti asıllıq almış oluruq. Burada 10 epsilon induksiyanın başlanğıc qiymətini göstərir və getdiyi zaman keçdikcə azalır. Onda doğru cavab olar E bəndi. İndi isə gəlin 3-cü suala baxaq. 3-cü sual test toplusundan bizə məlum olan sualdır. Sualda deyilir ki, maqnit sahəsində cərəyanlı naqilin hərəkəti zamanı amper qüvvəsinin gördüyü işin naqilin yer dəyişməsindən asıllıq qrafiki verilmişdir. A işini götürək 1,8, baxın burada, ona uyğun yer dəyişmə isə 0,2 metr olsun. 1,8 millijoule, yəni 10 üstü mənfi 3 joule və S yer dəyişməsi isə S bərabərdir 0,2 metr. Maqnit sahəsinin induksiyası, yəni B bərabərdir 20 millitesla, gəlin onu da yazaq, 20 vurulsun 10 üstü mənfi 3 tesla olarsa, cərəyan şiddəti isə I bərabərdir 3 amper olarsa, naqilin aktiv uzunluğunu hesablayın və alfa bərabərdir 90 dərəcə verilmişdir. Yəni amper qüvvəsi maksimal qiymət almalıdır. Çünki sinus 90 dərəcədə 1-ə bərabərdir. Onda amper qüvvəsi F amper bərabərdir BIL sinus alfadır. Onda da F amper bərabərdir sinus 90'dır. Alfanın yerinə 90 qoyduqda sinus 90'da 1 alır və biz alırıq BIL. Bax, bu bir əlavə məlumat kimi qalsın. Beləliklə, deməli nəyə soruşur? Aktiv uzunluğu, yəni L-i tapın. Onda yazırıq A bərabərdir. Nə cür hesablanar? Qüvvə vurulsun yer dəyişmə. Yəni BIL amper qüvvəsi vurulsun yer dəyişmə isə S. Beləliklə L-i tapdıqda A bölünsün BIS. Beləliklə L bərabərdir. A-nın qiyməti nə qədərdir? 1,8 vuraq 10 üstü mənfi 3. B-nin qiyməti 20 vuraq 10 üstü mənfi 3. Sonra I-nin qiyməti 3. S-nin də qiyməti 0,2 metr. Gəlin indi baxaq. Vergüllə bu vergülü ixtisar aparsaq, 3 dəfə 2, 6, 18-dən ixtisar getdikdə qalır 3. 10 üstü mənfi 3-lər ixtisar getsə,
Onda L bərabərdir 20-də 3 almış olarıq. Kəsirin sürət və məxrəcini 5-ə vurduqda biz alırıq %15 metr. Bu isə 15 santimetr deməkdir. Yəni doğru cavab olar B bəndi. İndi gəlin 4-cü suala baxaq. 4-cü sual uyğunlaşdırma sualıdır. Dərhal bura yazaq. 1, 2 və 3. İndi görək nə deyir? Deyir ki, yüklü zərrəciklər bir cins maqnit sahəsində çevrə üzrə hərəkət edirlər. Gəlin birinci şəkil üçün çəkək və baxaq görək bizdə nə var, nə yox. Deməli, bir nöqtəsində birinci halda zərrəciyin sürət vektoru çevrəyə toxunan istiqamətdə yuxarı doğru yönəlmişdir və zərrəciyin yükü Q sıfırdan böyükdür. Biz bilirik ki, yüklü zərrəcik maqnit sahəsində çevrə üzrə hərəkətə məcbur edən qüvvə Lorentz qüvvəsidir. Deməli, Lorentz qüvvəsi çevrənin mərkəzinə doğru yönəlməlidir. İndi sol əl qaydasını tətbiq edəsi olsaq, sol əl qaydasını tətbiq edəndə müsbət yük olduğuna görə, deməli, baş barmağımız Lorentz qüvvəsi istiqamətində olmalıdır. 90 dərəcə açılmış baş barmaq. Uzadılmış 4 barmaq müsbət yükün hərəkəti istiqamətində. Onda ovcumuzun vəziyyəti bizə maqnit induksiya vektorunun deməli istiqamətini vermiş olar. Əgər sol əl qaydasını tətbiq eləsəz, məsələn, uzadılmış 4 barmağı sürət istiqamətində 90 dərəcə açılmış baş barmağı dediyimiz qaydada göstərsəz, onda görərsiniz ki, burada maqnit sahəsinin qüvvə xətləri ovcunuz qapalı olduğu üçün nöqtə şəklində olmalıdır. Nöqtə olmaq nə deməkdir? Maqnit induksiya vektoru bir şəkil müstəvisindən bizə doğru perpendikulyar istiqamətdə yönəlir. Yəni, birinciyə getdi 1. Buradan gəlin 1-in üzərindən xətt çəkək. Burada yaza bilərik 1. Sonra ikinci şəkili çəkək. İkinci şəkildə nə cür verir? Yenə bir dənə çevrə verilir. Biz dərhal deyirik ki, çevrənin sürət vektorunun istiqamətini çəkmişik. Çevrənin mərkəzinə doğru Lorentz qüvvəsi yönəlir. İndi mənfi yüklü zərrəcik olduğuna görə biz deyirdik ki, uzadılmış 4 barmaq müsbət yükün hərəkəti istiqamətində olur. Əgər yüklü zərrəcik mənfi olarsa, uzadılmış 4 barmaq onun əks istiqamətində olur. 90 dərəcə açılmış baş barmaq isə çevrənin mərkəzini göstərməlidir. Onda bu qaydanı biz tətbiq etsək, görürük ki, bu dəfə çevrənin daxilində X şəklində B induksiya vektorlarını almış olarıq. Bu deməkdir ki, maqnit induksiya vektoru bizdən şəkil müstəvisinə perpendikulyar istiqamətdə yönəlir. Yəni, ikinciyə də getdi 2. Gəlin, burada yazaq. Yüklü zərrəciyin kinetik enerjisi dəyişmir. Bəli, hər iki halda dəyişmir. Çünki çevrə üzrə bərabər sürətli hərəkətdə sürət sabit qaldığı üçün, modulca sabit qaldığı üçün kinetik enerji dəyişmir. Həmçinin bunu hardan bilərik? Hər an sürətlə qüvvə vektorları və yaxud yer dəyişmə ilə qüvvə vektorları bir-birinə perpendikulyar olduğuna görə görülən iş sıfıra bərabər olur. Digər tərəfdən də bilirik ki, görülən iş kinetik enerjinin dəyişməsinə bərabərdir. Əgər iş sıfıra bərabərsə, deməli onda kinetik enerjinin dəyişməsi sıfırdır. Yəni kinetik enerji sabit qalır, dəyişmir. Yəni Y kinetik 1 bərabər Y kinetik 2 və yaxud Y kinetik bərabərdir konstant deyə bilərik. Bu isə hansı haldadır? Bu isə hər iki haldadır. Yəni 3 də gedir 3-cüyə. Bir nöqtəsində olan anda Lorentz qüvvəsi sağa yönəlmişdir. Bu birinci şəkil üçündür. Birinciyə gedir 4. Bir nöqtəsində olan anda Lorentz qüvvəsi aşağı yönəlmişdir. Bu da gedir ikinci şəkilə, bu da olur 5. Deməli doğru cavab birinciyə 1, 4, ikinciyə 2, 5, üçüncüyə isə 3. Və cavab olar A bəndi. Sonra 5-ci suala baxaq. 5-ci sualda xüsusi yüklə bağlı bir sual verir. Yəni bu da Lorentz qüvvəsinin o tətbiqindən bağlıdır. Xüsusi yükü, yəni Q bölünsün M-i 3,6 vuraq 10 üzəri 10 kloun bölünsün kiloqram olan zərrəcik induksiyası B bərabərdir 0,4 Tesla olan maqnit sahəsinə perpendikulyar daxil olur. Yəni alfa bərabər 90 dərəcədir. Yəni sinus 90 dərəcə bərabərdir 1-dir. Baxın, bu perpendikulyar olmağı xüsusi halı verir bizə ki, avtomatik olaraq yüklü zərrəcik maqnit sahəsinə daxil olan kimi başlayır çevrə üzrə hərəkət eləməyə. Və sürəti isə 7,2 vuraq 10 üzəri 16 metr bölünsün saniyə kvadratı. Bağışlayın, təcil ilə deyir, təcili. 7,2 vuraq 10 üzəri 16 metr bölək saniyə kvadrat təcil ilə bərabər sürətlə hərəkət edir. Zərrəciyin sürətini tapın. Yəni V bərabərdir sual. Bayaqki qaydada M-a bərabərdir QVB yazırıq. Və buradan biz V-ni tapası olsaq, MA bölünsün QB yazmış olarıq. Bura baxsaq görərik ki, şərtdə Q bölünsün M var, bu xüsusi yükdür. Burada isə M bölünsün Q almışıq. Yəni, tərsidir. Tərsi olmaq bizə heç bir narahatlıq yaratmır. Deməli, biz onda tərsini götürməliyik. 1 bölünsün 3,6 vuraq 10 üzəri 10.
Vuraq A-nın qiyməti 7,2 vuraq 10 üzəri 16. B-nin də qiyməti 0,4 vuraq 0,4. Sadəcə 0,4. Bəli. V də bərabərdir. 0, deməli 7,2-ni 3,6-ya bölsək, onda məxrəcdə 1, sürətdə isə 2 qalır. 2-ni də 0,4-ə böldükdə qalır 5. 5 vurulsun 10 üzəri 16-nı da 10-a böləndə qalır 10 üstü 10-a böl 10 üstü 16-nı baxın 10 üstü 16-nı 10 üstü 10-a böldükdə qalır 10 üstü 6 metr bölünsün saniyə. Sonra 6-cı suala baxaq. 6-cı sual biraz problemli sualdır. Mən belə hesab edirəm. Bunun üzərində bir xeyli də fikirləşdim. Belə deyim də bir neçə əməkdaşla da bunu müzakirə elədik. Sualın şərtində biraz qeyri-müəyyənlik var ki, bu testlərdə artıq bir neçəsində biz görmüşük. Deyir ki, ABCD qapalı keçirici kontur cərəyanlı naqilin maqnit sahəsinə şəkildəki kimi hərəkət etdirilir. Konturda yaranan induksiya cərəyanının maqnit sahəsinin induksiya vektorunun O nöqtəsindəki istiqamətini müəyyən edin. Baxırıq ki, cərəyanlı naqildə cərəyan aşağıdan yuxarıya doğru axır və axma istiqamətinin sağı x olmalıdır, solu isə nöqtə olmalıdır. Biz baxırıq ki, bu qapalı keçirici kontur x olan hissədə sağa doğru hərəkət etdirilir. Yaxşı, nə deyərdik? Deyərdik ki, onda sağ əl qaydasını tətbiq etməklə qapalı keçirici konturda yaranan induksiya cərəyanının istiqamətini tapaq. İnduksiya cərəyanının istiqaməti nə cür olar? Sağ əl qaydasından tapılır. Açılmış 90 dərəcə baş barmaq, sağ əlin 90 dərəcə açılmış baş barmağı sürət istiqamətində olarsa, sonra ovucumuz da bizə x-i göstərdiyinə görə uzadılmış 4 barmaq induksiya cərəyanı istiqamətini göstərir və CD hissəsində artıq induksiya cərəyanı yuxarı doğru qalxar. Deməli, onda induksiya cərəyanı saat əqrəbin hərəkəti nəqsi istiqamətində dövr edər. Onda biz nə deyərik? O nöqtəsi bu induksiya cərəyanının soluna düşdüyünə görə buralı nöqtələr olmalıdır. Amma doğru cavabı D bəndi verir. Yəni x kimi. Nəyə görə? Gəlin bu hissəyə baxaq. Biz orta məktəbdə keçmirik. Biz sabit maqnit sahəsi keçirik. Dəyişən maqnit sahəsi keçmirik. Və yaxud da ki, maqnit induksiyasının məsafədə nə cür olduğunu da bilmirik. Əslində qalsa bu universitet proqramında var ki, o deməli cərəyanı naqildən uzaqlaşdıqca maqnit sahəsinin induksiya vektoru azalar, özdə azalma qanunu da xüsusi bir ifadə ilə verilir. Burada isə biz bilmirik. Sadəcə olaraq məsələn, abituriyent olsa, naqilin deyərdi ki, bu yaratdığı maqnit sahəsini qoy sabit götürüm, hər tərəfinə x yaza-yaza gedərdi. Onda da deyərdi ki, heç nə də bu elə x-dədir, mən əlimi tutdum, bu istiqamət nöqtə də burada oldu da. O nöqtəsində də nöqtələr oldu. Yəni doğru cavab A bəndi olar, amma cavabı D bəndi verirlər. D bəndi verməklərinin səbəbi nədir? D bəndi verməklərinin səbəbi odur ki, naqildən uzaqlaşdıqca bunlar bəlkə də o formada fikirləşirlər, mən elə düşünürəm. Sağa doğru hərəkət etdikcə cərəyanı naqildən uzaqlaşır kontur və uzaqlaşdıqca da maqnitin, cərəyanın naqilin yaratdığı maqnit sahəsinin induksiyası azalır. Və Lenz qaydasına görə onlar fikirləşirlər ki, azalırsa da onda induksiya cərəyanının yaratdığı maqnit sahəsi elə bir istiqamət seçməlidir ki, o azalmaya mane olsun. Onun üçün də artıq azalır deyən, əgər sağ tərəf x-lər şəklində isə də, deməli onda hər tərəfdə x-lər olmalıdır ki, onu gücləndirməyə çalışsın və doğru cavab beləliklə D bəndi olar. Amma yenə də deyirəm, bu halı, məsələn, əgər abituriyent qarşılaşarsa böyük ehtimal. Çünki mən baxan kimi bu ağlıma bu gəldi ki, bu belə şey iki başlılıqdır və yenə deyirəm, bir neçə nəfərlə bunu müzakirə elədik, onlar da eyni nəticəyə gəldilər. Ki, yəni bu azalmanı onlar düşünürlər və onun əsasında testi tərtib edirlər. Sadəcə olaraq əgər uşaq bu formada fikirləşsə ki, ilk ağla gələndə odur, götürər D bəndini. Bağışlayın, A bəndini, amma A bəndi yox, cavab D bəndidir. İndi 7-ci suala baxaq. Bir cins maqnit sahəsində çevrə üzrə bərabər sürətli hərəkət edən mənfi yüklü zərrəcik trayektoriyanın bir nöqtəsində olan anda sürətinin və Lorentz qüvvəsinin istiqamətini müəyyən edin. Zərrəcik nə cür zərrəcikdir? Mənfi yüklü zərrəcikdir. Yəni Q sıfırdan kiçikdir. Sonra biz bilirik ki, sürət çevrəyə toxunan istiqamətdədir. Ya yuxarı, ya aşağı istiqamətdə olmalıdır. Və qüvvə də Lorentz qüvvəsi də çevrənin mərkəzinə doğru yönəlməlidir. Yəni sağa doğru. Ona görə B bəndində qüvvənin yuxarı doğru yönəlməz, C bəndi olanmaz, D bəndi olanmaz, E bəndi də olanmaz, onda qalır bir dənə A bəndi. Bəs A bəndini nə cür təyin edə bilərik? Deməli x-dir. Sol əlimizi açırıq. Sonra deməli elə açırıq ki, ovucumuza x deməli maqnit induksiya vektorunun perpendikulyar toplananlar daxil olur. Deməli 90 dərəcə açılmış baş barmaq Lorentz qüvvəsinin istiqamətini göstərir və uzadılmış 4 barmaq mənfi yüklü zərrəcin hərəkət sürətinin əksinə doğru yönəlir.
Əgər siz sol əl qaydasını tətbiq eləsəz, görərsiniz ki, uzadılmış 4 barmaq sizdə aşağı doğru yönəlir. Mənfi yüklü zərrəci olduğuna görə deyirsiniz ki, onda zərrəcinin sürəti yuxarıya doğru yönəlmiş olmalıdır ki, doğru cavab da olar A bəndi. Sonra 8-ci sual şifahi bir sualdır. Maqnit selinin dəyişməsinin kontr müqavimətdən nisbəti nə bərabər olan cəmiyyət hansıdır? Biz 8-ci sualı bu şəkildə yazaq. Deməli, nə yazırıq? Biz bilirik ki, induksiya bərabərdir epsilon induksiya bölünsün R. Epsilon induksiyanın yerinə də yazarıq. Modulda deməli delta fi bölək delta t düşür məxrəcə vur R. İndi delta i-ni də biz delta t-yə vursaq alarıq Q, yəni qapalı keçirici konturdan keçən elektrik yükünün miqdarı və yerdə nə alarıq? Delta fi bölünsün R. Modulda delta fi bölək R. Burada da deyir ki, maqnit səlinin dəyişməsinin delta fi-nin R-ə olan nisbəti nədir? Bizə verir elektrik yükünü. Yəni doğru cavab olur E bəndi. 9-cu suala baxaq. 9-cu sualda bir nəzəriyyə söykənən bir məsələdir. Cərəyanlı naqil bir cins maqnit sahəsində, yəni B bərabərdir konstant, həm ədədi qiymət, həm istiqamət sabit qalmalıdır. Amma biz ədədi qiymətinin sabit olduğunu qəbul edirik. Çünki biz ədədi qiymətlə işləyəsiyik. Kimi şəkildə kim deyir? Yerləşdirilmişdir. Alfa bucağı 2 dəfə artırılarsa, amper qüvvəsi necə dəyişir? Deməli, birinci halda F amper 1 bərabərdir B, I, L vur. Bucaq sinus 30 dərəcədir. Sinus 30 dərəcə. İkinci halda isə F amper 2 bərabərdir B, I, L sinus 60 dərəcə. Buradan F amper 2-ni F amper 1-ə böldükdə necə dəyişər deyir. Baxırıq ki, B, I, L-lər ixtisar gedir. Çünki ikisi də eynidir. Hər ikisində var. Yerdə nə qalır? Sinus 60 dərəcə bölünsün sinus 30 dərəcə. Sinus 60-da alır kök altında 3 bölü 2, sinus 30-da isə 2-də 1-ə bərabərdir. Beləliklə 2-də ixtisar getsə qalır kök altda 3 bölünsün 1, o da bizə verir kök altda 3. Bu isə deməkdir ki, kök altda 3 dəfə artar. 10-cu suala baxaq. 10-cu sualda deyilir ki, Weber bölək metrin kvadratı hansı fiziki cəmiyyətin vahidinə uyğun gəlir? Weber bilirik ki, maqnit selinin vahididir. Metrin kvadratı isə S sahədir. Fi bərabərdir B vurulsun S olduğunu nəzərə alsaq, S-lər ixtisar getsə biz yerdə B qaldığını görərik. Bəs B nədir bizdə? Maqnit induksiyasına uyğun gəlir. Doğru cavab olur A bəndi. 11-ci suala baxaq. 11-ci sualda deyilir ki, K açarını qapadıqda T bərabərdir 0,5 saniyə müddətində 2 volt öz-özünə induksiya elektrik hərəkət qüvvəsi yaranmışdır. Yəni epsilon L, əgər L yazaq, 2 volt olar. Bu müddətdə dövrdə cərəyan şiddəti nə qədər dəyişmişdir? Yəni delta i-ni bizdən tapmaq tələb olunur. Biz bilirik ki, delta epsilon L bərabərdir mənfi L vurulsun delta i bölünsün delta t. Burada amma epsilon L-in mənfi işarəsi mənası nə deməkdir? Yəni bu əks təsir məsələsidir. Lens qaydasına çıxan nəticədir. Bizə ədədi qiymət lazım olduğu üçün biz modulda yaza bilərik ki, yəni mənfisi bizə lazım olmur. Onda delta i-ni tapası olsaq, epsilon L vuraq delta t bölünsün L şəklində yaza bilərik. Yəni mənfi birbaşa uduldu. Delta i bərabərdir. Onda epsilon L-in qiyməti 2, delta L-in qiyməti 0,5, L-in də qiyməti 0,2. Burada vergülər ixtisar getsə, 2-lər də ixtisar getsə qalır 5 amper. Yəni doğru cavab olar B bəndi. 12-ci sual nəzəriyyə ilə bağlı növbəti bir sualdır. Deyilir ki, qapalı keçirici konturdan keçən maqnit selinin zamandan asılı qrafiki verilmişdir. Qrafikin hansı hissələrində konturda öz-özünə induksiya elektrik hərəkət qüvvəsi yaranmır? Biz bilirik ki, deməli, öz-özünə induksiya elektrik hərəkət qüvvəsinin yaranması üçün qapalı konturdan, keçirici konturdan keçən maqnit selinin qiyməti dəyişməlidir. Maqnit seli sabit qalarsa bu halda EHQ yaranmırdı. Deməli 1-2 hissəsində yaranmaz və 3 və 4 hissəsində. Çünki hər iki hissədə maqnit seli dəyişmir. Ona görə də doğru cavab olur 1, 2, 3, 4, yəni A bəndi. 13-cü suala baxaq. 13-cü sualda deyilir ki, sabit cərəyan, axan, yəni I bərabərdir konstant, verilmiş induktivlikli, L də bilinərdir, yəni bunun dəqiq qiymətini bilirik. Sarğacın maqnit sahəsinin enerjisini hansı cihazın vasitəsindən müəyyən etmək olar? Biz yazırıq ki, W bərabərdir L kvadratı bölə 2, cərəyanın sabit olduğunu bilərək, L-in də onsuzdan qiyməti bizə məlumdur. I-ni ölçməklə W-ni ölçə bilərik ki, doğru cavab da olur amper metr. 14-cü suala baxaq. 14-cü sualda deyilir ki, bir cins maqnit sahəsində çevrə üzrə dövr edən protonun sürəti 2 dəfə artırılarsa,
yerdə olan fikirlərdən hansı doğrudur? Dərhal yazırıq. Baxın. MV bölək R kvadratı bərabərdir. Bu EMA-nın yerinə yazılıb QVB. Deyək ki, birinci sıra maqnit sahəsində perpendikulyar istiqamətdə daxil olur yüklü zərrəcik. Onda V-lərin birini ixtisar aparsaq, MV kvadratı bağışlayın. Burada bağışlayın. Burada R olmur, V kvadratı bölür. Deməli, kvadratla V-nin bir ixtisar getsə, qalır MV bölünsün R bərabərdir Q vurulsun B. M vurulsun. V-nin yerinə də yazırıq ki, 2πr bölünsün T. Məxrəsi də vur R bərabərdir Q vurulsun B. İndi görək nə deyir bizə. Periodla bağlı bir sual soruşurdu. Baxırıq ki, R-lər ixtisar getsə, T üçün biz nə alarıq? T bərabərdir 2πm bölünsün QB. Bu nə deməkdir? Bu deməkdir ki, gücləri də gəlin modulda yazaq. Bu deməkdir ki, T, yəni dövr etmə periodu sürətdən asılı deyil. O deməkdir ki, yəni A bəndi və birinci və ikinci, bağışlayın, birinci və ikinci ifadələr səhvdir. Dövr etmə periodu dəyişmir, üstdən olan biz cavab axtarmalıyıq. A bəndi, B bəndi gedir, ya 3-4-dür, ya da 3-6-dır. Və deyir ki, çevrənin radiusu 2 dəfə artar, çevrənin radiusu 2 dəfə azalar və yaxud dəyişməz. Bu hissəyə baxaq. Bu hissədən biz R-i tapsaq, R bərabərdir MV bölünsün modulda Q vurulsun B alırıq. QB, M heç biri dəyişmir. V 2 dəfə artırsa, deməli R də 2 dəfə nə eləməlidir? Artmalıdır. Deməli, çevrənin radiusu deməli 2 dəfə artar. Doğru cavab olar 3 və 4, yəni E bəndi. 15-ci suala baxaq. 15-ci sualda deyir ki, cəryanlı naqillərin yaratdığı maqnit sahəsində hərəkət edən müsbət yüklü zərrəciyə təsir edən əvəzləyici qüvvənin istiqamətini müəyyən edin. Dərhal biz nə edirik? Birinci naqilin yaratdığı maqnit sahəsinin deməli induksiya xətlərinin işarəsini müəyyən etməliyik, istiqamətini müəyyən etməliyik. Baxın, birinci cəryan soldan sağa doğru axır. Axma istiqamətinin sağ tərəfi x-dir, sol tərəfi isə nöqtədir. Deməli, müsbət yüklü zərrəcik x olan hissəyə düşür. İndi baxaq, ikinci halda cəryan sağdan sola doğru axır. Yəni, axma istiqamətinin sağ tərəfi bizə nə verir? X. Baxın, deməli, artıq maqnit sahəsi x-dir. Orada da müsbət yüklü zərrəcik sağa doğru hərəkət edir. Onda özü də müsbət yüklü zərrəcikdir. Lorentz qüvvəsini tətbiq eləsək, asanlıqla biz təsir edən qüvvənin şəkil müstəvisində yuxarıya doğru yönəldiyini asanlıqla müəyyən edə bilərik və doğru cavab olar A bəndi. 16-cı suala baxaq. 16-cı sualda deyilir ki, induksiyası, yəni B bərabərdir 0,4 Tesla olan bir cins maqnit sahəsinə perpendikulyar istiqamətdə daxil olan alfa bərabər 90 dərəcə, yəni çevrə üzrə bərabər sürətli deməli hərəkətdir. Yüklü zərrəcik 10 GHz tezliyi olan tezliyi ilə bərabər sürətlə hərəkət edir. Yəni nü bərabərdir 10 vurulsun 10 üzəri 9 Hz. Giga 10 üstü 9 deməkdir. Yəni qısacası 10 üstü 10 Hz. Zərrəciyin xüsusi yükünü hesablayın. Yəni Q bölünsün M-i biz tapmalıyıq. Onda nə yazırıq? Biz yazırıq ki, əgər baxın burada T-nin ifadəsi var. T bərabərdir 2πm bölək modulda QB isə nü də T-nin tərsinə bərabərdir. Yəni modulda Q vurulsun B bölünsün 2πm vurulsun M. Xüsusi yük Q bölünsün M-dir. Modulda Q bölünsün M-i tapsaq biz burada nə etməliyik? 2π-ni vurmalıyıq nüyə, bölməliyik B-yə. Modulda Q bölünsün M bərabərdir 2 vurulsun 3 vurulsun nünün qiyməti 10 üstü 10 bölünsün 0,4. İndi baxaq, burada görək nədir? 2 dəfə 3 6, 6-nı 0,4-ə böldükdə qalır 1,5. Yox, bağışlayın, qalır 15 və deməli qalır 15. Biz bunu da beynəlxalq sistemlə yazsaq, yəni qiymətli hissəsini ondan kiçik götürsək, olmalıdır 1,5 vuraq 10 üstü 11 klon bölünsün kiloqram. Sonra 17-ci suala baxaq. 17-ci sualda deyilir ki, xüsusi yükü, yəni Q bölünsün M bərabərdir 10 üzəri 11 klon bölünsün kiloqram. Sürəti isə V bərabərdir 1 megametr bölək saniyə. Yəni 10 üzəri 6 metr bölünsün saniyə olan zərrəcik bir cins maqnit sahəsinə perpendikulyar daxil olaraq, yəni çevrə üzrə bərabər sürətlə hərəkət eləyəsidir. Təcillə deyir, hərəkət edir. Yəni nə qədər təcili? 10 üstü 14 metr bölünsün saniyənin kvadratı. Maqnit sahəsinin induksiyasını tapın, yəni B-ni tapmaq tələb olunur. Biz nə yazırıq dərhal?
M-a bərabərdir. Modulda Q vur V vur B. İndi biz nəyi tapmalıyıq? B-ni. B-ni tapmaq üçün M bölünsün modulda Q vurulsun A bölünsün V. Bu şəkildə yazarıq. İndi B bərabərdir. Baxın, Q bölünsün M-in qiyməti 10 üstü 11'dir. Onda M bölünsün Q-nin qiyməti onun tərsi olmalı. Yəni 10 üzəri mənfi 11. Vuraq A-nın qiyməti 10 üzəri 14. V-nin qiyməti isə 10 üzəri 6. Beləliklə B bərabərdir. 10 üstü mənfi 11'i 10 üstü 14'ə vuranda 10 üstü 3 eləyir. Onu da 10 üstü 6'ya böldükdə qalır 10 üstü mənfi 3. Deməli Tesla almış olarıq. Bu da bizə 1 milli Tesla verər. Yəni doğru cavab olar E bəndi. 18-ci suala baxaq. 18-ci sualda deyilir ki, qapalı keçirici konturda keçən maqnit selinin zamandan asılılıq qrafiki verilmişdir. Konturda yaranan induksiya EHG-nin modulu hansı zaman intervalında daha kiçikdir? Diqqət yetirsək görərik ki, bu hissədə 1 saniyə müddətində maqnit seli 3 vahid azalır. Amma növbəti 1 saniyə ərzində 3 vahid artır. Yəni modulu hər ikisində epsilon 1, epsilon 2-yə bərabərdir. Sonra nə edir? Növbəti 1 saniyə ərzində 2 vahid azalır. Sonra növbəti 1 saniyə ərzində, yəni saniyə 3-dən 4 olanda bircə vahid artır. Sonra yenə 1 saniyə 2 dəfə azalar. Deməli baxın, hər birini fərqli rənglə işarə edək. Əgər biz birinci hissəni bu götürsək, ikinci hissəni də bu hissədə epsilon 1, bu hissədə epsilon 2 desək, epsilon 1 bərabərdir epsilon 2-yə. Sonra bu hissədə 2 vahid düşür, bu hissədə də 2 vahid düşür, hər 1 saniyə dözülür. Deməli onda bu hissəni epsilon 3 desək, bu hissədə epsilon 5 desək, onda epsilon 1 bərabərdir epsilon 2, onlar da böyükdür. Epsilon 3 bərabərdir epsilon 5-ə. Ən kiçik isə bax bu hissədir, yəni onlar da böyükdür epsilon 4-dən. Ən kiçik olan hissə epsilon 4 olan hissədir, yəni zamanın 3-dən 4-ə getdiyi andır. Baxın bu hissədir. Sonra 19-cu ifadə epsilon i delta t bölünsün L. Orada nə yoxdur? Yəni modulunu yazası olsaq və mənfi nəzərə almıraq, L vuraq, delta i bölünsün delta t. Əslində bir mənfisi olmalı idi, amma yoxdur. Yəni o mənfinin də mənası var idi, onu da bayaq dedik. İndi baxırıq ki, bu hissədən, bu ifadədə ancaq delta i yoxdur. Deməli, nəyə göstərir? Cərəyan şiddətinin dəyişməsini. 20-ci suala baxaq. 20-ci sualda deyilir ki, rezistoru, bu qəşəng bir məsələdir. Rezistorun temperaturu T1 bərabərdə 200 dərəcə Selsi olanda sarğacın maqnit sahəsinin enerjisi, deməli, sarğacın maqnit sahəsinin enerjisi 8 millijoule olur. W1 bərabərdə 8 millijoule. Temperaturu T2 bərabərdir 650 dərəcə Selsi olduqda isə maqnit sahəsinin enerjisini hesablayın və bizə nə verir? Alfa bərabərdir 0,4 1 bölünsün Kelvindir. Və biz nəyi hesablamalıyıq? W2-ni hesablamalıyıq. İndi baxın. Biz bilirik ki, rezistor metaldan hazırlanır və onu qızdırdıqda onun müqaviməti temperatur artdıqca artır. Ondan keçən cərəyan şiddəti, həmin rezistordan keçən cərəyan şiddəti isə azalır. Çünki I bərabərdir U bölünsün R-dir. U-nu sabit götürsək, onda biz nə edirik? I-nin R artdıqca I-nin azaldığını göstəririk. Burada mənbəyin, baxın, burada da epsilondan verib, yəni epsilonu sabit götürə bilərik. Yəni bu şəkildə yazsaq, çünki daxili müqavimət nəzərə almayın deyir. Onda epsilon bölünsün böyük yer şəkildə yaza bilərik. Epsilon da sabit cəmiyyətdir. İndi R artır. Onda nə edirik? Biz R-in nə qədər artdığını tapmalıyıq. Deməli, R1 bərabərdir. R0 vuraq 1 üstə gələk alfa delta T1. R2 də bərabərdir. R0 vurulsun 1 üstə gələk alfa delta T2. Burada onda R2-nin R1-ə nisbətini tapsaq, 1 üstə gələk alfa delta T2-ni biz bölürük 1 üstə gələk alfa delta T1-ə. Beləliklə, R2 bölünsün R1 bərabərdir 1 üstə gələk alfanın qiyməti 0,4, delta T2-nin qiyməti 650, bölək 1 üstə gələk 0,4 vurulsun 200. Beləliklə, R2 bölək R1 bərabərdir 1,8 məxrəcdə alınır. Sürətdə də vursaq 3,6 alarsınız. Bu deməkdir ki, müqavimət 2 dəfə artmışdır. Müqavimət 2 dəfə artırsa, deməli onda I2 bölək I1 bərabərdir 2-də 1, yəni 2 dəfə azalmalıdır. Onda maqnit sahəsinin enerjisi isə L kvadratı bölək 2-dən baxırıq ki, enerji cərəyan şiddətinin kvadratı ilə düz asılır. Bu deməkdir ki, maqnit sahəsinin enerjisi W2 bölək W1 də 4-də 1 olmalıdır. Yəni enerji 4 dəfə azalmış olmalıdır. Başlanğıc halda 8 millijoule-dsa 4 dəfə azalanda edir 2 millijoule və doğru cavab olur D bəndi.
21-ci sualda deyir ki, sabit induktivlikli, yəni L bərabərdir konstant olsun. Sarğacdakı cərəyan şiddətinin zamandan asılılıq qrafiki verilmişdir. Baxırıq ki, cərəyan ilk öncə hər hansı bir T1 müddətinə qədər artır. Bu hal deməli sarğacda yaranan öz-özünə induksiya EHG-ni tapmaq tələb olunur. Epsilon L bərabərdir mənfi L vurulsun. Nə cür tapa bilərik? Delta I bölünsün delta T. Özü xətti qanunla dəyişir. Epsilon L bərabərdir mənfi L vurulsun. I işlirik T şəklində də yaza bilərik. Belə ki, I bərabərdir I0 üstə gələk K vurulsun. T şəklində təyin olunur və burada K sıfırdan böyükdür. Çünki görürsünüzmü, düz xətt yuxarıya doğru meyl eləyir. Yəni düz xəttin bucaq əmsalı deməlidir ki, düz xəttin bucaq əmsalı K sıfırdan böyük olmalıdır. Sonra mütənasiblik əmsalı sıfırdan böyük olmalıdır. Onda belə çıxır ki, iştiriki tapası olsaq, sadəcə K qalır. K da sıfırdan böyükdür. Onda epsilon L bərabərdir mənfi L vurulsun K qalır. Yəni bu deməkdir ki, sabit qalmalıdır. Epsilon L və mənfi olmalıdır. Çünki K müsbət, L müsbət yerdə qalan qarşıdakı mənfi onu mənfi edir. Deməli, mənfidən sabit olmalıdır. A bəndi ola bilməz. Gəl onu qırmızı ilə yazaq. Çünki mənfidən sabit olmalıdır. C bəndi olanmaz, D bəndi olanmaz, B bəndi olanmaz. Onda qalır bu şəkildə B bəndi. Əvvəlcə mənfidən sabit, sonra müsbətdən. Çünki sonra eyni qaydada da xətti qanundan azalır. Yəni bu dəfə K sıfırdan kiçikdir. Ona görə yenə də eyni bir ifadə alırıq. Sadəcə qarşıdakı mənfi onu müsbət edir və doğru cavab olur B bəndi. Sonra 22-ci sual şifahi bir sualdır. Bir cins maqnit sahəsində verilmiş radiuslu, yəni radiusu sabitdir. Radiuslu çevrə ilə bərabər sürətlə dövr edən zərrəciyin təcilinin zərrəciyin xüsusi yükündən asılılıq qrafiki müəyyən edin. M bərabərdir modulda QVB yazarıq. Burada xüsusi yükü ya da ki təcili tapmalıyıq. Çünki xüsusi yükdən asıllığını sorsur. Q bölünsün, M vurulsun, V vurulsun, B şəklində yaza bilərik. Bərabər sürətlə deyir, sürət sabitdir, B sabitdir. Düzdürmü? Onda A Q bölək M-nə nə cür asılıdır? Düz mütənasib asılıdır. 23-cü sualda deyilir ki, sarğacın induktivliyini hesablayın. Bu test toplusunda bizə tanış olan sualdır. W bərabərdir. Nə idi? L kvadratı bölə 2. Buradan L-i tapsaq 2W bölünsün 2 kvadrat olar. Beləliklə L də bərabərdir 2 vurulsun. W-nun qiyməti 3,6 millijoule götürək. Yəni 3,6 vuraq 10 üzəri mənfi 3 bölünsün. I-nin qiyməti nə qədərdir? 6. 6-nın da kvadratı edər 36. 36 ilə 36 3,6 ixtisar getdi. Sürət də 0,1 qaldı. Beləliklə L bərabərdir 0,2 vuraq 10 üstü mənfi 3 Henry. Bu isə deməkdir ki 0,2 milli Henry. Yəni doğru cavab olar 0,2 milli Henry. İndi növbəti suala, yəni 24-cü suala baxaq. 24-cü sualda deyilir ki, müqavimətləri R1 bərabərdir 30 ohm və R2 bərabərdir 20 ohm olan naqillər və induktivliyi L bərabərdir 5 milli Henry. Yəni 5 vurulsun 10 üstü mənfi 3 Henry olan sarğac EHG-si epsilon bərabərdir 28 volt, daxili müqaviməti isə kiçik R bərabərdir 2 ohm olan mənbəyə qoşulmuşdur. Sarğacın maqnit sahəsinin enerjisini millijoule hesablayın və sarğacın aktiv müqavimətinə nəzərə alınmır. Onda da baxırıq ki, dərhal burada R-lər paralel qoşulub. Onda biz bilirik ki, R paralel bərabərdir. R1 vuraq R2 bölək R1 üstəgələ R2 şəklində hesablanır. Dərhal R paralel bərabərdir. Deməli, 20 vuraq 30 bölünsün 20 üstəgəl 30. Yəni 50. Beləliklə 600 bölək 50, oradan da alırıq 12 ohm. 12 ohm almış olduq. Sarğacın maqnit sahəsinin enerjisini tapmaq üçün birinci biz oradan keçən cərəyan, yəni bu sarğacdan keçən cərəyanı hesablamalıyıq. I də bərabərdir epsilon bölək böyük R paralel yazmalıyam artıq. Üstəgələ kiçik R. Beləliklə I bərabərdir epsilonun qiyməti 28. Digər R paralelin qiymətinə 12, kiçik yerə isə 2 verilibdir. Beləliklə doğru cavab biz 2 amper almış olduq. Bu deməli sarğacdan keçən cərəyan şiddəti 2 amperdir. Beləliklə maqnit sahəsinin enerjisi L kvadratı bölə 2 şəklində hesablanır. Beləliklə W maqnit bərabərdir L-in qiyməti 5 vurulsun 10 üstü mənfi 3 vuraq I-nin qiyməti 2-dir. 2-nin kvadratı 4 bölünsün 2. Beləliklə biz aldıq 10 millijoule. Və bu da bizim cavabımız olar. Sonra 25-ci suala baxaq. 25-ci suala bağışlayın bir tərəfdəymiş. 25-ci sualda deyilir ki, verilmiş induktivlikli, yəni L bərabərdir konstant. Sarğacdan keçən cərəyan şiddətini 5 amper azaltdıqda I2 bərabərdir I1 çıxaq 5 amper.
Sarğacın maqnit sayısının enerjisi 4 dəfə azaldı. Yəni W2 bölü W1 bərabərdir 4-də 1. Cərəyan şiddətinin ilkin qiyməti I1-i hesablayın. Biz bilirik ki, W bərabərdir L kvadratı bölü 2-dir. L sabit olduğundan 2 də sabitdir. W-nin kvadratı ilə düz asılıdır. Beləliklə, W2 bölü W1 bərabərdir I2 bölü I1-in kvadratı şəklində yazılmalıdır. Beləliklə, 4-də 1 bərabərdir. I2 bölü I1-in mötərizəsi kvadratı. Hər tərəfdən kök alsaq. I2 bölü I1 bərabərdir 2-də 1. I2-nin də yerinə yazarıq. I1 çıxaq 5 bölünsün I1 bərabərdir 2-də 1. Beləliklə 2I1 çıxaq 10 bərabərdir I1 və I1 də bərabərdir 10 amper almış olarıq. Sonra 26-cı suala baxaq. 26-cı sualda deyilir ki, cərəyanlı naqilin maqnit sahəsində hərəkət edən modulca eyni yüklü zərrəciklər, yəni Q1 bərabərdir modul Q2. Zərrəciklərə təsir edən Lorentz qüvvələri arasında hansı münasibət, hansı ifadələr doğrudur? Baxırıq ki, müsbət yüklü zərrəcik cərəyan axan istiqamətin sol tərəfindədir, yəni burada nöqtələr olmalıdır. Digəri isə sağ tərəfindədir, yəni burada da x-lər olmalıdır. Onda birinci yükə, yəni müsbət yükə təsir edən Lorentz qüvvəsini tapmaq üçün sol əl qaydasını tətbiq etməliyik. Sol əlimizi elə tuturuq ki, maqnit induksiya xətlərinin perpendikulyar olan toplananları ovucumuza daxil olsun. Nöqtə olduğu üçün əlimizi biz çevirməliyik. Ovucumuz şəkilə doğru olmalıdır. Uzadılmış 4 barmaq müsbət yükün hərəkəti istiqamətdə, 90 dərəcə açılmış baş barmaq isə deməli təsir edən Lorentz qüvvəsini göstərir. Bu halda Lorentz qüvvəsi aşağıya doğru olur. Deməli bir yükünə təsir edən Lorentz qüvvəsi aşağıya doğru yönəlir. Yəni birinci ifadə doğrudur. İkinci ifadə yanlışdır. 2 yükünə təsir edən qüvvə aşağıya doğru yönəlir. Gəlin görək burada nə cürdür. Deməli x olan hissədə olduğu üçün ovucumuz açıq şəkildə tutulur. Mənfi yüklü deməli zərrəcik olduğu üçün uzadılmış 4 barmaq mənfi yükün hərəkət istiqamətinin əksinə tutulmalıdır. Biz uzadılmış 4 barmağımızı çeviririk V sürətinin əks istiqamətində. Onda 90 dərəcə açılmış baş barmaq yükə təsir edən Lorentz qüvvəsinin istiqamətini göstərir, yəni aşağıya doğru. Deməli 2 yükünə təsir edən qüvvə də aşağıya doğru yönəlir ki, o da 3-də doğrudur. 4 yanlışdır. 5-ci Lorentz qüvvələri modulu eynidir. Bəli, maqnit sahəsi eynidir. Yüklərin modulları da eynidir. Ona görə qüvvələrin modulları da eyni olmalıdır. Və doğru cavab olar 1, 3 və 5. 27-ci sualda deyir ki, sabit maqnit və ipdən asılmış alüminium halqa təsvir edilmişdir. Uyğunluğu müəyyən edin. Bu da bizim test toplusundan gördüyümüz, bildiyimiz sualdır. Maqnit halqaya yaxınlaşanda, biz bilirik ki, maqnit halqaya yaxınlaşanda halqanı kəsib keçən induksiya xətlərinin sayı keçdikcə artır, zaman keçdikcə artır. Bu deməkdir ki, burada yaranan selin zamana görə dəyişməsi müsbətdir. O halda deməli konturda elə bir istiqamətdə induksiya cərəyanı yaranır ki, onun yaratdığı maqnit deməli sahəsi onu azaltmağa çalışmalıdır. Yəni bu hissə şimal qütbündən biz yaxınlaşırıqsa da, deməli halqa özünü artıq bir dənə maqnit kimi aparır ki, bu hissəsi N, bu hissəsi də S-dir. Deməli itələmə prosesi aparılmalıdır. Maqnit halqaya yaxınlaşanda hansı proseslər olur? Konturdan keçən maqnit seli artır, bəli, doğru. Konturdan keçən maqnit seli azalır, xeyr, ola bilməz. Konturdan keçən maqnit seli dəyişmir, yanlışdır. Halqa maqnitə cəzb olunar, xeyr, halqa maqnitdən itələnməlidir. Konturda EHQ yaranmaz, bu da yanlışdır. Əgər biz maqniti halqadan uzaqlaşdırsaq, bu halda bu prosesin tərsi olur. Yəni artıq konturu kəsib keçən induksiya xətlərinin sayı zaman keçdikcə azalır. Bu deməkdir ki, maqnit selinin dəyişmə sürəti sıfırdan kiçikdir. Bu halda artıq bu halqa özünü bir maqnit kimi aparır. Belə ki, burada artırmağa çalışmalıdır. Artıq bu hissədə şimal yox, cənub qütbü yaranır və o deməli çalışır ki, deməli maqnitə tərəf yaxınlaşsın. Deməli maqnit halqadan uzaqlaşanda konturdan keçən maqnit seli azalır. Bəli, 2-yə getdi B. Konturdan keçən maqnit seli xeyr, dəyişməz, xeyr. Halqa maqnitə cəzb olunar. Bəli, bu da doğrudur. İndi baxaq, maqnit və halqa bir-birinə nəzərən sükunətdə olduqda. Bu halda konturu kəsib keçən, halqanı kəsib keçən induksiya xətlərinin sayı dəyişmir. Bu deməkdir ki, maqnit seli dəyişmir. Maqnit seli dəyişmirsə, onda konturda da EHQ yaranmaz. Və beləliklə 1-ə getdi A, 2-yə getdi B-dir, 3-ə də getdi C və E. İndi 28-ci suallara baxaq. Deyək ki, dinamometr 28, 29 və 30-a. Dinamometrlərin hər birindən eyni kütləli, yəni M bərabərdir konstant olsun, ya da M bərabərdir M1, ya da bərabərdir M2 şəklində yaza bilərik. Gəlin buradan yazaq. Deməli,
birinci şərti yazaq sonra. M1 bərabərdir M2 bərabərdir o da olsun M. Deyir, sabit maqnit asılmışdır. Hər iki dövrədə K açarını qapadıqdan sonra bir dinamometrinin göstərişi 0,4 Newton, yəni F1 bərabərdir 0,4 Newton. 2 dinamometrinin göstərişi isə F2 bərabərdir 0,2 Newton olmuşdur. Dinamometrlərin göstərişlərinin dəyişməsinin və müxtəlif olmasının səbəbini izah edin. Deməli, burada nə olur? Əgər biz dövrəni K açarını, birinci şəkil üçün danışırıq, K açarını biz qapadıqda, onda dövrədə başlayır nə eləməyə? Cərəyan yaranmağa. Bu cərəyan zaman keçdikcə artır və burada hansı proses baş verir? Dövrədə keçən bu belə deyək də sarğaçdan keçən cərəyan şiddəti getdikcə artır. Yəni öz-özünə induksiya hadisəsi yaranır. Doğrudurmu? Yəni maqnit seyri də artır, belə deyək. Bu halda induksiya vektoru hansı istiqamətə yönəlir? Aşağıya doğru yönəlir, düzdürmü? Aşağıya doğru yönəlirsə bura S olur, burada N olur. Onda baxırıq ki, burada da maqnit durur N şəklində. Deməli, N ilə S bir-birini nə edir? Cəzb eləməlidir. Ona görə maqnit sarğaçda yaranan maqnit sahəsi tərəfindən aşağıya doğru cəzb olunmağa başlayır. Onda ağırlıq qüvvəsi mg də aşağıdır. Həmin o cazibə qüvvəsi də aşağıdır. Yazarıq bura mg aşağı və cazibə qüvvəsi də aşağıdır. Beləliklə bu F1 qüvvəsi nə olmalıdır? F1 qüvvəsini buradan yaza bilərik artıq. F1 qüvvəsi mg qüvvəsindən cazibə qüvvəsinin cəminə bərabər olmalıdır. İkinci halda, ikinci şəkildə dövrdə yenə də bu istiqamətdə, yəni saat əqrəbin hərəkəti istiqamətində cərəyan yaranır aşağıya doğru. Bu deməli sarğaçdan keçdikcə induksiya vektoru da aşağıya doğru yönəlir. Bu halda Sn, baxırıq ki, burada Ss deməli itələmə xarakterli qüvvələr meydana çıxmalıdır. Amma modulca cazibə və itələmə qüvvələri bir-birinə bərabər olur. Çünki eyni deməli mənbədir. Sadəcə maqnitlər də sabit maqnit, sadəcə qütblərinin yeri dəyişir. Yəni cazibə və itələmə eyni olmalıdır. Bu halda itələmə yuxarıya doğru yönəlir. F qüvvəsi də yuxarıya doğru yönəlir, F2 qüvvəsi deyək və mg ağırlıq qüvvəsi də aşağıya doğru yönəlir. İkinci şəkil üçün biz nə yazmalıyıq? Yazmalıyıq ki, bu dəfə mg bərabərdir F itələmə ilə F2-nin cəminə. Buradan da biz F2-ni tapsaq nə alarıq? Mg çıxaq F itələmə almış olarıq. Və deyirik ki, cazibə ilə itələmə qüvvələri bir-birinə nədir? Bərabərdir. İndi biz bunu artıq yazdıq. Yəni bu göstərişlərin müxtəlif olmasının səbəbləri bu idi. Birində cazibə, ikincisində də itələmə qüvvələri olduğu üçün artıq əvəzləyici qüvvə bu şəkildə yazılır. İndi deyək ki, cərəyanlı sarğaç tərəfindən maqnitlərə təsir edən qüvvəni tapın. Yəni F cazibə F itələməyə bərabərdir. Gəlin elə o ikincisində də F cazibə yazaq. Onda birinci ifadə nətər olur? F1 bərabərdir mg üstə gələk F cazibə. İkincidə də F2 bərabərdir mg çıxaq F cazibə yaza bilərik. İndi bizdən cazibə qüvvəsinin qiymətini tapmaq tələb olursa, gəlin tərəf-tərəfə çıxaq. Beləliklə, F1 çıxaq F2 bərabərdir. Baxın, mg'lər bir-birindən islah edir. F cazibədən də mənfi F cazibəni çıxanda qalır 2F cazibə. Beləliklə, F cazibə də bərabərdir. F1 çıxaq F2 bölünsün 2. F cazibə də bərabərdir. F1-in qiyməti nə qədərdir? 0,4 Newtondur. F2-in də qiyməti 0,2. 0,4 çıxaq 0,2 bölü 2 alırıq 0,1 Newton. 30-cu sualda A və B hallarında dövrələrdəki açarı açanda və qapadıqda cərəyan şiddətinin dəyişmə prosesini izah edin və i-nin T-dən asılılıq qrafikini qurun. Deməli, burada hər iki halda birinci deyək qapayırıq. Qapadıqda nə olur? Sarğaçdan cərəyan keçdikdə sarğacın daxilində öz-özünə induksiya hadisəsi baş verir. Öz-özünə induksiya hadisəsi də nə edirdi? Deməli, induksiya cərəyanını yaradan maqnit sahəsinin dəyişməsinə əks təsir göstərməli idi. İndi dövrədə cərəyan açarı qapadıqda cərəyan şiddəti zaman keçdikcə artır deyən nə etməlidir? Induksiya cərəyanı onu azaltmağa çalışmalıdır. Deməli, onda cərəyan ani yox, tədricən artmağa başlayır və öz maksimal qiymətinə belə deyək çatır. Amma açarı açdıqda bu halda o yenə də elektromaqnit induksiya qanununa görə artıq bu cərəyanın artması sürətli yox, yavaş şəkildə baş verməlidir. O və getdikcə, zaman keçdikcə nə edir? Tədricən cərəyan şiddəti azalır və sıfıra doğru düşməyə başlayır. Bax, qrafiklərdə bu şəkildə olur. Beləliklə biz 7-ci sınağında suallarına baxdıq. Ümid edirəm ki, heç bir həll səhvinə, texniki qüsura yol verməmişəm. Əgər elə bir hallarla qarşılaşsa, zəhmət olmasa videonun şərh bölməsində onu qeyd edin. Sağ olun, diqqətiniz üçün təşəkkürlər.